Ötən əsrin 30-cu illərində İtaliyada təsis olunan Ümumdünya Ev Heyvanları Gününü sevimli canlıların sahibləri bugün bir başqa qayğılarla qeyd edirlər. Bunlar əsasən 20-ci əsrdə rast gəlinməyən müxtəlif xəstəliklər, həyat şərtlərinin dəyişməsi səbəbindən qəzalar nəticəsində aldıqları travmalar və digərləridir. Ancaq pesimistlik üçün heç bir səbəb yoxdur. Çünki texnologiyanın inkişafı ilə dörd ayaqlı dostlarımızın həyatı riski də azalıb. Həkimlərin yeganə tələbləri heyvan sahiblərinin həyat evi və ya çox mərtəbəli yaşayış sahələrində balaca dostlarının təhlükəsizliyini nəzərə almalarıdır. Cərrah Yusif Zülfüqarlı sürücülərin də yollarda diqqətli olmasını arzu edir. O bildirir ki, yolda insanın olmaması hələ o demək deyil ki, yol boşdur. Təbii ki, heyvanlar da nəzərə alınmalıdır. Pəncərəni setkasız qoyurlar, ya yalnız setka qoyurlar, yalnız setka da heyvan 4 kilodur. Qaçıb sürət yığandan sonra o 4 kilo olur, bir 10 kilo. O setkanı deşib, ya vırıb, aşırdıb keçmək kimi bir problem yaşamırlar. Ona görə də gedirlər 8-dən, 14-dən, 15-dən düşənlər var. Pişiyin hündür məsafədə düşəndə yerə çatana qədər özünü tarazlayıb, heç ara dəymədən yalnız 4 ayaq üstə düşmək ehtimalı var. Amma aşağı məsafə olsa, ya harasa ilişsə düşən yerdə, artıq onun tarazlayıb düşmə kimi ehtimalı az olduğundan yüksək xəsarət, böyük xəsarət almaq şansı daha çox olur. Kənd Təsərrüfatı Nazirliyinin Baytarlıq Klinikası son bir ildir ki, müxtəlif ev heyvanlarına kompleks xidmət göstərir. Müəssisədə ilkin müayinədən tutmuş, ən çətin cərrahi əməliyyatların aparılması üçün bütün şərait yaradılıb. Heyvanlar yoluxmasın deyən bizim alt mərtəbədə infeksion bölməmiz var. Həm pişiklər, həm itlər üçün və onun girişi də tamamilə fərqli qapıdandır. Burada enteritlər, pişiklərin kalsivirozu, yəni bu kimi xəstəlikləri mütləq şəkildə təcrid etmişik biz. Ən ağır əməliyyatları deyək, pişik var idi ayağı. Sümük 7 hissəyə parçalanmışdı, puzzle kimi yığdılar. Sonra bir aydan sonra da bu yaxın günlərdə gətirdilər. Bütün o plastinlər, millər, hamısı çıxarıldı və pişik şükürlər olsun, sağ salamatdır. Klinikada çalışan 20-yə yaxın mütəxəssisin əksəriyyəti elə Baytarlıq Elmi Təhqiqət İnstitutunun işçiləridir. Əgər bizə müraciət olunursa, deyək atların və digər iri kənd təsərrüfatı heyvanlarının müayinəsinə ehtiyac duyulursa, ilk növbədə bizim alimlərimiz çağırışa gedir, yerlərdə onlardan qan nümunələri götürür və deyək ki, ola bilər ki, tük nümunəsi də olsun, qan nümunəsi də olsun, patoloji material, bəlkə tələf olmuş heyvan varsa, onun patoloji materialını da götürüb, artıq gəlib bizim laboratoriyamızda tədqiqat işləri başlayır və qısa bir müddət ərzində çalışırıq ki, diaqnoz qoyulsun və fermerə yararlı bir təlimat, tövsiyə verilsin. Burada eyni zamanda heyvanların orqanizmində gedən hər hansı gizli prosesləri də müəyyən etmək üçün ixtisaslaşmış laboratoriya fəaliyyət göstərir. Əməliyyatdan çıxmış it və ya pişiklərin stasionar qaydada müalicəsi üçün də şərait yaradılıb. Bəzən balaca dostlarımız çox ciddi zədələr ucubatından müəyyən orqanlarını itirmək məcburiyyətində qarşısında qalırlar. Balaca dostumuz Sila'da ön ayaqlarını itirib, amma buna baxmayaraq həkimlərin xüsusi müdaxiləsindən sonra o həyatdadır və tezliklə öz yeni arabasına qovuşacaq və yerməsini bərpa eləyəcək. Heyvan sahiblərinin bəzən müəyyən səbəblərdən öz kiçik dostları ilə səfər etməsi çətinlik yaratdığından heyvanlarını etibarlı əllərə vermək məcburiyyəti yaranır. Elə bu səbəbdən də heyvan otelləri fəaliyyət göstərir. Burada onların yemlənməsi, gəzdirilməsi və hətta kosmetik qulluğu mümkündür.